Növbəti reportajımızda əməkdaşımız Mürvət Zalikoğlu silinən və silinməyən cərimə balları haqqında danışacaq. Hansı halda həmin o cərimə balları silinə bilir? Hər gün yol hərəkəti qaydalarını pozduğu üçün yüzlərlə sürücü cərimələnir. Bu cərimələri ciddi qəbul edənlərlə yanaşı qeyri-ciddi, laqeyd yanaşanlar da var. Hətta bəzi sürücülər düşünürlər ki, bir il tamam olandan sonra cərimə balları ilə yanaşı cərimələr də silinir. 60 manat içində cərimə olunmuşdu. Bir ildən sonra dedi, silinəcək. Vaxtı-vaxtında ödəmişəm. Bu plağı yığsaydım, bir daha zapılamazsın, işdən alardım. Ola bilər, yaddan çıxan nəsə kompüterdə qalar, onu deyə bilmərəm. Ekspertlər bildirir ki, sürücü qanunla tələb olunan cərməni bir ay ərzində ödəmirsə, bu məbləğin üzərinə 2 ay müddətində hər gün cərmənin 1% həcmində vəsait gəlir. Əgər sürücü cərməni 3 ay gecikdirirsə, ona təyin olunan cərimə 60% artır. Ondan sonra həmin cərimə barədə sanksiya məcburi icra oluna bilər. Əgər sənəd çatıbsa, həmin sənəd kağızda çatıbsa, bu artıq ömürlük o cərməni ödəməlidir. Tabi 1 il, 5 il söhbəti yoxdur. Bal bəli, 1 ildən sonra silinir. Amma o cərmənin məbləğinin, pulun heç bir müddətlə bağlılığı yoxdur, əgər çatdırılıb qanunlu qüvvəyə minibsə. Yol hərəkəti qaydalarına görə cərimələrin ödənməsinə nəzarəti dövlət yol polisi həyata keçirir. Hər hansı inzibati xəta ilə bağlı yazılı və ya elektron protokol tərtib olunubsa və ya şəxsin cərimə edilməsi haqqında qərar qəbul edilibsə, bu cərməni həmin şəxs ödəmək məcburiyyətindədir. Törədilən xəta ilə bağlı sürücülərin əməlinə cərimə balı yazılırsa və bu cərimə balının silinməsi yalnız 365 gündən sonra qəbul edilmiş qərar əsasında kompüter sistemində avtomatik həyata keçirilir. Məlumat üçün bildirək ki, sürücülər barəsində cərimə ballarının tətbiqində dünyanın əksər inkişaf etmiş ölkələrində də geniş istifadə olunur. Məsələn, qardaş Türkiyədə 100 ballıq sistem mövcuddur və balların sayı 100-ə çatan sürücü müəyyən müddəti sürücülük hüququndan məhrum edilir. Mürvət Zalikoğlu, Ənvər Məmmədli, Xəyyam Əzimli, Space.